Salam əziz abituriyentlər, bu videoda siz ADA Universitetinin elektron ərizə formasının doldurulması qaydaları ilə tanış olacaqsınız. Əvvəlcə daxil olursunuz ada.edu.az-a, buradan Apply düyməsini seçirsiniz. Daha sonra isə First Time User Account Creation düyməsini sıxırsınız. Yeni açılan pəncərədə siz istifadəçi adınızı və şifrənizi daxil edirsiniz. İstifadəçi adı olaraq adınızı və soyadınızın baş hərfini, şifrə olaraq isə minimum 6, maksimum 15 arası rəqəm daxil edirsiniz. Bu video nümunə xarakterli olduğu üçün biz bugün şərti olaraq Bachelor adından istifadə edəcəyik. Login. Ərizə növü olaraq bir seçim var. Undergraduate Application AZ, Continue düyməsini sıxırıq. Admission Term olaraq Fall 2021 seçilir. First Name olaraq adınızı, Middle Name olaraq ata adınızı, Last Name olaraq isə soyadınızı yazmalısınız. Fill Out Application. Gördüyünüz kimi ərizə forması 8 ayrı bölmədən ibarətdir. Bu bölmələrin hər birinin xanasına məlumatları daxil etdikdən sonra ərizəni təqdim edə bilərsiniz. İlk olaraq General Information, ümumi məlumatlar daxil edilir. Daha öncə yazdığımız məlumatlar artıq saxlanılıb. İndi demin iş nömrəsini, kabinetin istifadəçi adı və kabinetin parolunu daxil edirik. Continue düyməsini sıxırıq. Bu bölmədə isə personal information, şəxsi məlumatlar daxil edilir. İlk olaraq e-mail əlavə etməlisiniz. E-mail olaraq siz daima istifadə etdiyiniz, işlək olan və şifrəsini bildiyiniz e-mail ünvanını buraya daxil etməlisiniz. Student 1. FIN kod olaraq şəxsiyyət vəsiqənizdə qeyd olunan fərdi identifikasiya nömrənizi daxil edirsiniz. Daha sonra şəxsiyyət vəsiqənizin seriya nömrəsini daxil edirsiniz, cinsiyyətinizi daxil edirsiniz, doğulduğunuz tarixi və doğulduğunuz ili, mobil telefon nömrənizi daxil edirsiniz. Continue düyməsini sıxırsınız. Növbəti bölmədə isə siz qeydiyyat məlumatlarınızı daxil etməlisiniz. Yəni, harada qeydiyyatdasınızsa, həmin ünvanı buraya daxil edirsiniz. Əhməd Bəyoğlu 61 Hansı şəhərdə yaşayırsınız, onu qeyd edirsiniz. Rayonda yaşayırsınızsa, rayondakı ünvanı daxil edirsiniz. Zip kod olaraq isə poçt indeksinizi daxil edirsiniz. Poçt indeksini bilməyənlər qeydiyyat ünvanlarını Google-a daxil edərək tapa bilərlər. Ölkə seçilir və şəhərlər arası telefon nömrəsi qeyd edilir. Continue. Burada isə sizinlə əlaqə saxlamaq mümkün olmayanda sizə yaxın olan bir şəxsin mobil telefon nömrəsini daxil etmək tələb olunur. Program of Study olaraq isə qəbul olduğunuz ixtisası daxil etməlisiniz. BA in Communication and Digital Media, Kommunikasiya və Rəqəmsal Media ixtisası. Test skorda isə siz Dövlət İmtahan Mərkəzinin buraxış imtahanda və qəbul imtahanda topladığınız balı ümumi olaraq qeyd etməlisiniz. State Exam Center BA Exam qəbul balınızı daxil edirsiniz. Qəbul imtahanı verdiyiniz tarixi və ili daxil edirsiniz. Əgər sizin ingilis dil sertifikatlarından hər hansı biri varsa, həmin sertifikatı buraya daxil edirsiniz. Yox, əgər yoxdursa, əlavə etməyə ehtiyac yoxdur, həmin xananı boş qoya bilərsiniz. Burada isə vətəndaşlıq məlumatları daxil edilir. Doğulduğunuz ölkə və doğma diliniz. Continue. Ərizə formasının sonuncu bölməsi sənədlər hiss bölməsidir. Burada siz tələb olunan sənədləri ərizə formasına əlavə edib yekunlaşdırırsınız. Sənədləri ərizəyə əlavə etməzdən əvvəl bəzi məqamlara diqqət yetirməlisiniz. Sənədləri ingilis dilində saxlamalısınız
və yaxud da ki, ingilis əlifbası ilə saxlamalısınız. Əgər sənədi Azərbaycan əlifbası ilə saxlasanız, xüsusilə də şəxsiyyət vəsiqəsi yerinə ş hərfini yazsanız, o zaman sistem qəbul etməyəcək. Sənədləri ya PDF və yaxud da ki, JPG formatına saxlamalısınız və bir sənədin həcminin maksimum 1 MB-dan artıq olmamasına diqqət yetirməlisiniz. İlk olaraq high school diploma, yəni attestat tələb olunur. Choose file, upload. National ID, şəxsiyyət vəsiqəsi. Choose file, upload. Recent photo, 3x4 ölçüdə olan fotonu əlavə etməlisiniz. Upload. IELTS, TOEFL, Duolingo. Əgər bu sertifikatlardan hər hansı birini əldə etmişsinizsə, daxil edirsiniz. Etməmişsinizsə, bu xananı boş qoya bilərsiniz. Tələbə müqaviləsi. Upload. Ödəniş qəbzi. Payment receipt. Upload. Hərbi bilet. Xanımlar hərbi bilet yerinə şəxsiyyət vəsiqəsi üçün olan fotonu əlavə edə bilərlər və yaxud da ki, şəxsiyyət vəsiqəsini də əlavə edə bilərlər. Birinci valideynin şəxsiyyət vəsiqəsi. Ananın şəxsiyyət vəsiqəsi olaraq qeyd etmişik biz. İkinci valideynin şəxsiyyət vəsiqəsi. İmtiyazlı kateqoriya, əgər sizin hər hansı bir imtiyazınız varsa, onu sübut edən sənədi buraya əlavə edirsiniz. Yoxdursa, həmin xananı boş qoya bilərsiniz. Sonuncu tələb olan sənəd isə doğum haqqında şəhadətnamədir. Birth certificate. Upload edirsiniz və continue düyməsini sıxırsınız. Gördüyünüz kimi, bütün xanalar tamamlanmış hesab olunur. Application is complete düyməsini sıxırıq. I agree to the terms şərtləri qəbul edirik və ərizəni yekunlaşdırırıq. Ümid edirəm bu video təlimat sizə ərizənin doldurulmasında kömək olacaq. Hər birinizə uğurlar. Sağ olun.